aşığın sözü bitəndə necə nalay nalay deyirsə, bizim də otaqdakılar hal-hazırda mahnı tapa bilmədiklərinə görə yenə məcbur nalay nalayı verdilər. Düzdür, deyil. Hə? Mənə uyğun. Bəli. Son dövrün ən məşhur bəzi bir-iki mahnıları var. Əslində, efir formatı olmadığı üçün çox da onları səsləndirə bilmirik. Amma niyə ki, efirdə oxuyub bu mahnını? Oxuyub bu mahnını. Salamlayıram bütün izləyicilərimizi. Xoş gördük sizi də. Necəsiniz? Səhər-səhər günə Elgizlə başlayıb bizimlə davam edirsiniz. Və əminəm ki, bütün oradakı o söz-söhbətlər, oradakı o ajataj. Hə, indi güya mən biraz sizi o səsvidən alıb, sakitliyə biraz köklüyüb, buradan da göndərəcəm yenə o tərəfə. Ayrıbı TV kanalından gün ərzində, bəli, Ayrıbı TV kanalından gün ərzində mən əminəm ki, siz ayrıla bilmirsiniz. Çünki hər nəbzi tutmağa çalışırıq. Hər tamaşaçımızın bütün zövqünü də oxşamağa çalışırıq. Hamının ürəyindən xəbər veririk. Evlənmək istəyənləri evləndiririk. Problemi olanların problemini həll edirik. İtənləri axtarırıq, tapırıq. Çarəsizlərin çarəsinə dərman oluruq. Bu saatda da bizi izləyənləri musiqi ilə biraz əyləndiririk, söhbətlərimizlə. Gündəmdə baş verən xəbərlərdən xəbərdar edirik. Axşama nə pişirim deyən xanımlarımızı biraz o ağlarını qarışdıraraq onlara ideyalar veririk, fürsətlər yaradırıq. Təbii ki, bütün bunlar xəbər ətərdə baş verir. Bir daha salamlayıram bütün izləyicilərimizi. Bugün əslində biraz belə qarışıq duyğular içərisindəyəm. Soruşum, niyə? Topik soruş, niyə? Sən axın maraqlısan belə şeylərə. Axşam gözəllik müsabiqəsi var. Deməli, Miss Aura seçilir. Və o Miss Auranı seçənlərdən biri də mənəm. Jüridə, Misslər heyətində. Ona görə narahatam biraz. Deyəcəm, o hara? Gedib gözəllik yarışmasında gözəlləri seçdi hara. Fəxriyə Xələfov var Misslər heyətində. Səhv etmirəmsəm. Sonra kimlər var? Sabahları mən əsas ətraflı məlumat verəcəm bugün orada yaşananlardan. Uşaq yarışmasında olmuşdum, kids. Balacalarımızı seçmişdik. Ən gözəlini, istedadlısını, qeyri-adisini. Onda başqa bir zövq almışdım. Amma bilmirəm, böyüklərlə necə olacaq, bilmirəm. Ona görə biraz həyəcanlıyam. Bir də sabaha görə biraz həyəcanlıyam. Sabahda çünki böyük səhnədə olacaq. Sabah mübarədədir, ətraflı sizə məlumat təbii ki verəcəm. Bugün yeni ulduzlarımız gəlir, birazdan istedadlar burada olacaq. Son zamanlar ən sevdiyiniz, bəyəndiyiniz o məşhur musiqiləri ifa edən gənclər burada olacaq. Gənc deyirəm onlara, əslində gənclər çox da gənc sayılmırlar. Artıq uzun illərdir ki, səhnədədirlər. Amma biz onları təbii ki işıqlandırmalıyıq, təbii ki sizə təqdim etməliyik. Və işi olan, gücü olan, səsi olan hər kəsi bu ekran sizə tanıtmalıdır və göstərməlidir. Deyərək başlayırıq sponsorlarımıza təşəkkür ilə. Çox gəzək. Niyə əl? Amelə və Valihin gəlişini əl çalırlar. Valih kapıdan girən ki, bunları alqışlayırlar. Nə olur? Hə? Valih çayımız hazırdır. Qonaqlarımız. Qonaqlarımız da hazırdır. Tamam. Təşəkkür edirəm Baku Elektroniksə. Sevirəm operatorlarımızın. Hamısını sevirəm. 19-29 yanvar tarixlərində Baku Elektroniks Ukrayna dairəsi mağazasında ev məhsullarında və mebillərində xüsusi təkliflər var. Bəli, ekranda da görürsünüz. Nə az, nə çox, yəni 50% yarı-yarıya qiymətlərlə gedib istədiyiniz məhsulu oradan ala biləcəksiniz. Mebillərdə nağd alışda 50%-dək indirimlər. İlkin ödənişsiz, faizsiz, komissiyasız 24 aylıq kredit fürsəti, ev məhsullarında isə 55%-dək indirim, ilkin ödənişsiz, faizsiz 24 ay kredit imkanları sizi gözləyir. Və elə görüntüdə gördüyünüz kimi Çin məhsullarına xüsusi bir kampaniya var. Çünki Çində yeni il artıq qeyd etdilər də, hə Cəmilə? Hə, yeni il ərəfəsi də Çində hələ indi olduğuna görə biz də qərar verdik, daha doğrusu Baku Elektroniks əməkdaşları və rəhbərliyi qərar verdi ki, sizə belə bir fürsət yaratsınlar.
Deməli 19 və 31 yanvar tarixlərinə qədər bütün Çin markalı məişət texnikasından smartfona yüzlərlə məhsulda 50% dək nəqd alış indirimləri Baku Elektroniks sizin yolunuzu gözləyir. Tələsin, gedin və fürsətlərdən yararlanın. Saloğluya dərin təşəkkürlərimizi bildiririk. Artıq 22 ildən çoxdur ki, fəaliyyət göstərir Saloğlu. Yavaş-yavaş, gəzə-gəzə hər bölgəmizdə özünə filial aça-aça demək olar ki, hamının əlinin çatdığı ünlünün yetdiyi bir Saloğlu halına gəldi. Zaqatalada, Gəncədə, Mingəçevirdə, Lənkəranda, Masallı, Quba, Qusar, Sumqayıt, Bakı, Göran, Aksafada Saloğlu mebel mağazaları var ki, sevdiyiniz, seçdiyiniz məhsulları da gedib oradan əldə edə bilərsiniz. Təbii ki, mebellərin də keyfiyyətinə söz ola bilməz Saloğlunun. Hazırda da 30% endirim var, yararlanın. Harika makaronları və spagetiləri, harika un məmulatları. Bazarda yeni olsalar da, bazarda yeni olsalar da artıq hamı tərəfindən sevilir, seçilir. Ələxsus da xanımlarımız, pəhrizdə olan xanımlarımız, soyuq salatlarında, şorbalarında və əlbəttə ki, isti yeməklərdə harikadan istifadə edirlər. Çox da məmnundular, çox da ləzzətindən və doyumluğundan, ən əsası da yapışmadığına görə ən çox sevilən harika bazarda özünə yer etdi. Təşəkkürlər harikaya da. Və bir də bizim Çikomuz var. Çiko, Çiko, Çiko. Adını da çox sevirəm, dadını da çox sevirəm. Çiko daxilindəki dəniz duzu ilə dadlandırılmış qara günə baxan tumları və qara ildırım tumlarını alıcılarına təklif etdi və orada da gördüyünüz kimi Çikonun o qədər növləri var ki, hər kəs özünə birini seçir. Təşəkkür edirik Çikomuza da və əlbəttə ki, bütün sponsorlarımıza minnətdarlığımızı bildiririk. Bu həftə yenə sözbazımız var. Bu həftə sonu, şənbə günü saat 17:00-da Maqazin Dünyasında şov gündəmində nələr olur, nələr bitir? Təbii ki, onu yenə söz bazda biləcəksiniz. Ötən həftə Bakıya kim gəlmişdi? Zeynəb Bastıq gəlmişdi növbəti dəfə. Zeynəb Bastıqın konsertində nələr oldu, nələr bitdi? Və çox istəyirəm ki, sabah divamızın ad günündən də isti-isti görüntüləri bu həftə çatdırıb sizə təqdim edək. Ona görə bütün heyət çalışır, bütün heyət hal-hazırda ayaq üstədir. Hər bir şey də siz izləyicilərimiz üçündür. Təşəkkür edirəm hər birinizə. Gündəm xəbərlərimiz varsa elə gərək indidən yayımlayardıq gündəm xəbərlərini. Yayımlayaqmı? Onda gündəmdə nə var, nə yox, bir baş çəkək, sonra qonaqlarımızla qayıdaq. Xalq artisti Pop Diva Aygün Kazımova fərqli obrazda obyektiv qarşısına keçdi. Müğənni bu dəfə Mirvariyə büründü. Onun stili üzərində ruha çalışdı. Amma Pop Diva bununla da kifayətlənmədi. O, qara geyimdə və fərqli baş aksesuarı ilə fotolar çəkdirdi. Şəkillərin müəllifi isə Ruslan Nəbiyevdi. Xalq artisti Zülfiyyə Xanbabayeva həyat yoldaşı Zaur Məmmədovla bağlı paylaşım etdi. Müğənni birlikdə olan şəkillərini yayımlayaraq həyat yoldaşının ad gününü təbrik etdi. Xalq artisti milyonların sevimlisi Röya Ayxandan özəl açıqlamalar. Lənkərandan sonra görüşmüşük biz, görüşmüşük hələ. Yaxşılıqdır. Çox sevinirəm ki, nəhayət ki, 3 ildir donan konsertimiz baş tutur və sən gözəlim də mənim yanımdasan. Saçlarınız dəyişdi, ənənəvi röya, kare və sarı. Biraz da qısa etdik. Nə bilim, olur da, arada özüm-özümdən doymamaq üçün bunları eləməliyəm yəni. Hələ bir dənə də rəng var, ağlımdadır, onu da edəcəm. Düşünürəm ki, mənim dövrümün yeniliyi, bəli, mən gətirirəm. Ən böyük fan klub məndədir. Çünki mən mənim fanatlarımdan pis istifadə etməmişəm. Və ona görə də mən qalibəm və birinciyəm, sizə deyim. Çünki mən fanatlarımı görsəm ki, harada kim nəsə dava aparılır, kimdirsə qılavını, ya qız, ya oğlan, deyirəm ki, denən ki, yəni dava bitdi, heç kim dava eləyə bilməz. Kim nə yazır, mən onları hamısını başa düşürəm. Yəni, mən əsla nə də mənim paxıl, xain, ara vuran elə adamları da sevmirəm. Mənim yanımda insan öz fikrini deyə bilər, bu oldu, bu olmadı deyə. O yüzden de fəxr edirəm mənə sevənlərlə və çoxsu da, bura çox adam gələ bilərdi. Çoxsu evlənib, çoxsu ərə gedib, ona görə də sevirəm hamısını. Təzələr də hələ gəlir.
Hələ dünyaya gələnlər var. Əməkdar artist Sevdə Ələkbərzadədən yeni xəbərimiz var. O, uzun fasilədən sonra ölkə xaricində geniş kütlə qarşısına çıxacaq. Ələkbərzadə 23 fevral tarixində İstanbulun məşhur konsert salonlarının birində konsert proqramı ilə çıxış eləyəcək. Bu həftənin ən üzücü xəbəri isə əməkdar artist Ünzalə Əliyevanın vəfat etməsi oldu. O, uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişdi. 49 yaşlı aktrisa Qurd Qapısı qəbristanlığında dəfn olundu. Bizim Günel qardaşı Tunardan görün nələr danışdı, nələr. Hər kəsi sən məşhur etmişsin, bunu da məncə deməlisən. Bütün sənətçilərin xit mahnılarını, məsəl üçün Tunar yazıb. Günel bayağı mahnıları tənqid etdi. İndi musiqi duyumumuz, zövqümüz dəyişib, bəlkə də körlanıb, bilmirəm. Amma inşallah bu düzələr. Biz yenə əski zamana dönərik. Çünki mən, məsəl üçün, oturub danışırıq da o qədər insan, o qədər musiqiçilərlə ki, biz nə oxuyaq, biz nə çıxardaq, biz neyiniyək, nə oxumalıyıq? Yəni, saçma sapan kəlimələrdən oluşan bir mahnı mı oxumalıyıq ki, partlasın, yoxsa biz neyiniyək? Onu da fikirləşirik. Amma mən, məsəl üçün, heç onlara qatılmıram. Çünki bir səfər mənə bunu təklif etdilər ki, bəlkə sən də bir dənə elə bir mahnı oxuyasın. Dedim, peki, mən bir 25 ilimi neyiniyim o zaman? Dedim, yox, mən onu oxuyamam, qoy mən devam edim. Əgər sönəcəyim varsa da sönəcəm. Qalxacağım, parlayacağım varsa da parlayacağım. Qonaqlı qaralı paytaxtımız bu dəfə Rafet El romanı qarşıladı. Mən istədiyim o eşki yaşaya bilmədim. Amma hep umudu, sevgiyi, heyecanımı, güzel duyguları hep aşkta aradım. Hep dedim ki hani sonsuza dek süren benim kalbime ait bir tane gönlümün sultanı olsun. Ama ben bunu istedikçe o sultan hep benden kaçtı. Hep gitti. Ve ben elden ele, elden ele, elden ele kaç gönüle kondum, kaç gönülden ayrıldım bilmiyorum. Tek bildiğim şey geriye bu eserler, bu manılar kaldı. Ölünce de beni güzel manılarımla hatırlayın. Aşk hayatımla değil. Bəli, gündəm məlumatlarımız, gündəm xəbərlərimiz və əslində hər həftə artıq bir yenilik var. Hər həftə yaxşı tədbirlər var, hər həftə açılışlar var, təqdimatlar var və təbii ki, bu da bizi sevindirir, çünki yeni ilə, 2023-cü ilə əməlli başı sözünün əsl mənasında içlə, güclə daxil olan bizim bir şov aləmimiz var. Gördüyünüz kimi də o keçən il mənəm deyən, gündəmdə olan bəzi ifaçılar artıq heç gündəm xəbərlərində belə yer almırlar. Çünki yoxdur, yenilik yoxdur, heç bir şey yoxdur. Ona görə də irəli bütün sənətkarlara demək istəyirik ki, irəli o həftə Röyanda konserti var, 3 gün ard-arda baş verənlərdən yenə xəbər ətərdə və bir də sözbazda mütləq şəkildə xəbərdar olacaqsınız. Biz artıq məncə başlayaq. Bir zamanlar onları siz seçdiniz. Onlara siz səs verdiniz və günü bugün də öz keyfiyyətlərini qoruyaraq oxuyurlar. Arada biz də dəvət edirik. Səbrə Məmmədova ilə xəbərətə davam edir. Xoş gəldin. İlk dəfədir bu mahnını bu tərzdə oxuyan yəni adam görürəm. Belə arada elə bir rockda getdi. Gəl. Arada var elə şeylər. Necəsən? Xoş gördüm. Sən necəsən? Krasavitim. Xoş gəldin. Səni görəndə pis olmaq mümkün deyil. Artıq efir arxası mən o qədər enerji almışam səndən. Bu dəqiqə mən nəyin həyəcanını yaşayıram? Qonaqlar çoxdur, biz də bilirsiniz, iki nəfərdən artıq adam olmur ki, bir söhbət eləməyə də vaxtı çatsın. Bugün qonaqlar çoxdur və sevdiyim mahnılar da var. İstəyirəm hamını idarə eləyə bilim və hamıya da vaxtımız çatsın. Ən öhdəsindən gələcəksən, bez problem. Çoxluq yaxşıdır. Xoş gəldin. Təşəkkür edirəm, xoş gəldin. Otur görə, indi bax buradan gedənlə nələr eləmişsən? Oy, mamıçıq. Nələr eləmişsən? Heç nə? Mikrofon. Nələr eləmişsən? Heç nə? Əslində, gövələ danışaq da, əslində nələrsə eləyirəm artıq. Artıq bir mahnı götürmüşəm. Ay, çox şükür. Yəni, daha doğrusu, üzərində işləyirik hələ ki, demozat falan hazırdır.
İndi görək də yavaş yavaş. Yəqin ki, ilk öncə fotosessiyalarla başlayacağım. Bu yaxınlarda burnuma getmək istəyirdim. Planlarım əslində o körradır. Bax, əsas məsələ də odur. Sən burnunu dəyiş, həyatın dəyişəcək. Burdan elə deyiləm. Görəsən, elə bir şey var. Mən istəyirəm, prob eləyim. Nə danışırsan? Bu dəqiqə sən izah eləyim mən. Kainatı inanamıyorsan. Bu reklama gedək, ən gözəl. Xəbər ətər reklamlardan sonra davam edir. Mən onu çox istəyirəm. Xətri əzizdir. Özü əzizdir. Mahnılarını çox sevirəm. Çünki o mənim yeni ulduzum Xalit Hacıyevdir. Ay, sənin başına işlə gəlməsin. Heç bir şey. Allah səni xətadan, bəladan qorusun. Gözəlim. Hoş gəldin. Hoş gəldin. Necəsən? Sağ ol, sən necəsən? Gözəl gördüm səni. Çox yaxşı görünürsən. Doğrudan. Yeri gəlmişkən, hə, belə əsl səhnə tərzi, əsl səhnə obrazı. Qıskandım. Heç də qıskanma yəni, kör kör gör gör, görsənir hər şey. Gözəlim, sənin gözəlliyin qarşısında. Ay, təşəkkür edirəm. Mən bir şey demək istəyirəm. Acizanə. Lirik mahnı, ritmik mahnılarında belə səsin adamı biraz hüznə aparır, o tərif aparır. Odur da, kök odur. O kök odur. Əvvəla salamlayıram icazənlə. Bütün tamaşaçılar, hər vaxtınız xeyir olsun. Ayrıb ailəsini salamlayıram, Xəbər Ətər ailəsini salamlayıram. Zümrütüm, təşəkkür edirəm bütün komandaya, məni dəvət etdiniz, dəstək olursunuz. Hər zaman mən bura gələndə, buradan da elə bilirəm ki, doğma bir kanala, doğma bir verilişə gəlmişəm. Mən razıyam, hər həftə sən gəl. Hər həftə sən gəl. O ayda iki dəfə təkrar çıxan qonaq olanda adam əsəbləşir ki, yəni bu qonaq yenidən çıxdı. Amma mən razıyam ki, Səbinə incinmə də yəni. Niyə? Xalit hər həftə gəlsin istəyirəm. Mən də istəyirəm, gəlsin də. Mən nə deyirəm? Mən nə deyirəm ki? Səbinəni də salamlayıram. Xoş gördük Xalit. Xalit mən xatın o qədər dünyalar qədər çox istəyirəm. İstedadını da demək. İllərdir tanıyıram. Biz birimizi çoxdan tanıyırıq. Adam yolunu dönmür də yəni. Neylə də lazımdır. Gedir, gedir. Arada bir sağa, sola çöndə, bəlkə bir nəsə oldu. Hə? Yox. Sənin yaxşı məsləhətlərin var. Bayaqları veriliş başlamamışdan əvvəl, əziz tamaşaçılar, danışırdıq Zümrütlə. Zümrüt doğrudan da doğma insandır. Mən buradayım deyənə demirəm. İllərdir, illərdir, illərdir. Keçən verilişlərin birində də gələndə demişdim. Zümrütdə bir ışıltı var. O ışıltı ki, səni efirdə saxlaya bilir. Bax, o hər aparıcıda yoxdur. Ay, təşəkkür edirəm. Və mən sənə arzu edirəm ki, bu ışıltı, bu enerji heç vaxt səndən tükənməsin. Yaxşı ki, varsan. Ay, inşallah. Həqiqət tərif deyil. Çünki mən çalışıram həmişə səmimi olun bu barədə. Mən yaxşı ki, gəlirəm, səni görürəm, səndən yaxşı enerji alıram. Mən də. O, önəmlidir. Gün ərzində ümumiyyətlə xoş gəldim bir daha. Əyləş. Sağ ol. Aura önəmlidir. Və hərdən də danışanda, məsələn, nəysə, çox şey danışmaq olmur, hə. O enerjidən ki danışırsan, o işıltıdan ki danışırsan, inan mənə ki, o enerjidə, o işıltı da həyatın bizə əslində verdikləridir. Və onu da biz insanlardan alırıq, həyatda gün ərzində başımıza gələnlərdən alırıq. Bu barədə maraqlı bir şeylə danışacağım, amma bugün danışmıram heçinə. Çünki çatdırmaq lazımdır, qonaqlarımızı dinləmək lazımdır. Mən yeni bir qonaq dəvət eləmək istəyirəm bura. Maşallah, qəşəng də geyinib, keçirib qırmızılar içərisində. İlk dəfədir, mən də ola bilər ki, bir çox tamaşaçımız kimi ilk dəfədir onu burdan tanıyıram. Xoş gəlib, səfalar gətirib. Selay gəlir. Gəl mənim başı bəlalım. Xoş gəldin. Çox sağ olun, çox təşəkkür edirəm. Hay can. Niyə başın bəlalıdır, niyə havalıdır? Nə bilim, olur da Zümrüt xanım ki. Yəqin zaman edəndir. Bütün gözəl qızların hamısının başı bəlalı, ürəkləri yaralı. Ay, bu ikinci mən daha çox təyəndim. Hamının ürəyi yaralıdır. Xoş gəldin. Çox sağ olun, çox təşəkkür edirəm. Həm də bu şov aləminin qapısını belə açmaq istəyirsən. Hə. İnşallah ki. Nətər açırsan. Açmaq istəyirsən. Açmaq istəyirsən. Maraqlı yanaşmalı. Qapı, qapı deyim də. Elə adamlar var ki, elə gənclər var ki, bilmirəm onların şansıdır, naxışıdır, nə idisə. Yəni, qapını heç belə eləməklərinə belə gərək yoxdur. Qapı tay batay açıqdır. Onu necə düz dediniz? Gəl, keç, əyləş, gəl. Təşəkkür edirəm. Qapı öz-özünə açılır, Xalit. Çox qəribədir.
Elə insanlar da var ki, onlar kapını elə, ha belə yandan da açsalar, soldan da açsalar, kapı aralanır, tutun üzlərdə. Məsəl üçün mən. Ne olur be sənə? O deyir, bu yüzünə kapı açılmaz. Sən kapı açılıb da, qurban olum, açılıb kapı, sən o kapıdan keçmişsən, sadəcə olaraq kapının içərisində gördüklərimə təəccüblənirsən. Xoşu gəlmiyib, tamam. Yəni, hər günümüzə şükür olsun, Zümrüt. Əlbəttə ki, çox şükür, hər günümüzə. Tamaşaçı məni bir balaca, bir balaca daha çox ciddi, daha çox belə özünə qapanan tanıyır. Mən çalışıram ki, məsələn, elə tutaq ki, indiki verilişdə biraz daha pozitiv, daha yaxşı enerji ötürə bizim dəyəri tamaşaçılarımıza. Mən hər günə şükür eləyən insanam. Amma məsəl üçün mən deyəndə orada bir nüans var ki, onu nəzərə çatdırım. Həqiqətən çətin olur, amma çətin olan işlərin bəhrəsi ləzzətli, dadlı olur həqiqətən. Asan iş necədir? Məsələn, yolu qət edirsən də, getdin, çıxdın. Amma çətin gedəndə danışırsan, bir mövzu olur. Sonra o yolda çətinliklərlə üzləşirsən, səhvlərini düzəldirsən, bir də çalışırsan, təkrarlamayasan və s. Ona görə o qapının belə öz-özünə açılmağı, sonra başqa şeylər olur da orada. Düzdür. Davamlı olmur da yəqin ki. Yəni o qapını əziyyətlə açmaq lazımdır. Elədir, düzdür. Biz indi məcazi danışırıq, amma inatçı olmaq lazımdır. Sən özün də, neçə ildir efir aləmindəsən? O qapını əziyyətlə açmasa, sonra onun o dadlı bəhrəsini də yəni yiyə bilmirsən. Qapı bağlansa da bəzən bağlanır, yenə açmalısan. Çünki ona görə inatçı olmaq lazımdır biraz. Biz də biraz bilmirəm, mənə elə gəlir ki, bu hamısı biraz haradasa. Özündən əminlik də belə bir şey var. Əslində çox sənətçilər, özgüvənli, bəzən çox sənətçilər var, mən tanıyıram. Həqiqətən də onlar səhnəyə çıxanda, inanın ki, mənə yer-yerindən oynayır, amma o qədər özgüvənlidirlərdi. İlə götürür Samir Cavazadə deyirdi, çox gözəl səsi var. Amma efirlərdə özünüz görürsünüz ki, Elnuru götürək və digər və Xalidi götürək və digərlərini. Biz sizinlə inanın, görürsünüz, çıxmırlar çox. Niyə? Ki, dediyiniz kimi, gördüyü bəzi şeylər xoş gəlmir onlara. Əsas odur ki, biz onları sevirik, işlərini sevirik. Həmişə mən sevirəm o cümləni ki, deyir, insan var yolla gedir, getdiyi yerdə o qədər onsuz da büdürür, yıxılır, durur, üstünü çırpır, təzdən gedir. Gedir, gedir, yıxılır, durur, üstünü çırpır, təzdən gedir. Heç kim də onu görməsə, yəni onsuz da onu görən görür, bilən bilir. Həmişə də deyirik ki, yəni Allahım, sən bilirsən bizimdəki yaraların sayını, sən bilirsən ürəyimdəki yaraların sayını. Yəni, buna baxmayaraq, Allah-u Teala hamının yolunu açıq eləsin, Allah hamının ruhsunu versin, nə olur olsun, səsi olan, işi olan, sənəti olan və bu işdə peşəkar olan hər kəs üçün o qapı elə qəşəng yeri gələndə qəşəng açılır. Yeri gələndə qəşəng açılır. Gözəl deyir. Yəni, söhbətimiz maraqlıdır, hə, Nicat? Nicat oradan qulaq asın, fikirləşir ki, məni də qatın o söhbətə. Nicat da illərdir səhnədədir. İllərdir öz təvazökarlığını da qoruyub, öz centilmenliyini də qoruyur, hörmətini də qoruyur və xəbərətlərə də xoş gəlir Nicat Rəhimov. Ay, xoş gəldin! Sabahınız xeyir, xoş gəldin. Sağ olun, sağ olun. Xoş gəldin. Necəsiz? Sağ olun, necəsiz? Mən yaxşı. Belə romantik müşahidir belə. İki dəfə eşitdiniz mənə ifamda yəqin. Bəli. Yox, bir neçə dəfə ifa etmişəm, hətta bizim prodüsor Laylə xanım həmişə deyir ki, onu çox oxuma. Çox oxuyursan. Niyə oxuyursan? Mənə gəlir, yaxşı qarşılanır. Bir şey deyim, Rəfət Əl romanın elə də böyük bir səsi yoxdur da, düzdür. Yəni, biz ondan daha qəşəng oxumuşuq elə bil. Ona görə. Onu mən deyə bilmərəm, amma... Rafiqciyim, yəqin ki, inciməz məndən. Ya, özü eşidir. Özü çox gözəldə fikir bildirir. Baxmayaraq, sosial şəbəkələrdə keçən dəfə də biz mövzuda danışanda, mən sosial şəbəkələrdə aktiv deyiləm kifayət qədər. Amma bu mahnı ifa edəndə sanki bir halallıq almaq kimi, çünki həmin orijinal minus olduğu üçün, mən direktə yazdığım, həmin YouTube-dakı versiyanı, Silkanı atdım. Dərhal cavab yazdı, çox gözəl rəy bildirdi, hətta qeyd eləmişdi ki, İnstagramda da özü like eləyib orada izləyib ki, bəs Türk dünyasında məni dinləyən, məni izləyən, mənim tərzimi ifa edən çox gənclər var, amma ən yaxşısı dedi ki, səndə bəyəndi və mən də onu itiraf eləyim ki,
desem ki, Rafet Bey'i çok izlemişim, dinlemişim, xeyr. Bu bir təsadüf olmuşdu, ifa etmişdim, gördüm, yaxşı aldım. Hamımızın gənclik dövründə bir Rafet El Roman havası olub yani. Olub. Hətta bizdə ötən həftə bilirsiniz ki, gündəm xəbərlərində sözbazda da, magazin verişimizdə də onun geniş bir müsahibəsi getdi. Düzü, mən biraz onu başqa cür təqdim etdim. Həftə 8, mən 9 Bakıda olan müğənni kimi. Hə. Sağ olsun, o da qəşəng bir cavab verdi. Dedi, yəni istəyirsiniz özünüzü öldürün, öldürməyin, gedirəm, mayda yenə gəlirəm. Rafet El Roman. Bəli, Rafet El Roman. Rafet El Roman canlı oxuyanda biraz çətinlik çəkən müğənnilərdən. Ümumiyyətlə, Türk estradası müğənniləri canlı ifada çox böyük əziyyətlər çəkirlər. Bizdə çox istedadlı insanlar var, gənclərimiz var ki, valla canlı elə oxuyurlar ki, elə bir studiyada oxuyurlar da. Mən onlarla fəxr edirəm. Yəni, gənc yəndə demək deyilir, mən axsaq qalan, böyüyəm, onlar kiçik, yox, əstafı var. Yox, qalın hələ qaradır. Sağ ol, əzizim. O sənin gəlsəndir. Deməli, Səbinənin bu tərz mahnılarını dinləyir indi izləyicilər. Elə bilmir ki, ancaq Türk estradası klub mahnıları filan oxuyur. Biz Səidə ilə, Səbinə ilə neçə məclisdə bir yerdə olmuşuq. Da, da, çox, Rəsul Əfəndiyevin dəstəsi, Rəsul buradan salamlayıram ürəkdən. Yəni orada mən onun repertuarını yəni dinləmişəm. Bilirsiniz də. Bilirəm. Hər janr oxuyuram əslində. İndi də özünə xas bir mahnı yazdırıb söz verdi. Biz keçən dəfə söz vermişdi. Vermişdim əslində bayaq reklamlara getdi. Mən hər şey qırağa qoymuşdum. Dediyim kimi ilk öncə burnumu həll eləmək istəyirəm. Gələn efirə xahiş edirəm. Başdı. Bildim nə deyim. Hə. Bu yazıları da əziz redaktorumuz sonra zəhmət olmasa gələn efirdə çıxardarıq. Maya. May ayında. May ayında. Təzə burun. Təzə mahnı. Siyah söz verir. Hətta təzə mahnını da tez klipləndirmək lazımdır. Amma çox bahalı belə. Klipi, hə. Klip filan lazım deyil. Normal bir şey, səlgəli. Görüntüləmək lazımdır ki, YouTube-da ən azından tapa bilək. Siyah, mənə ucu. Rəs salam. Mənə ucu qazı. Səbnədən onu. Nə? Səbnədən onu. Mənə şərtimiz yoxdur. Bəlkə həvəsləndir. Sən ya burnumu qaşıdın ki? Yox, bunu sual. Yox, biz danışdıq artıq, həll etdik Nicatla bərabər. İnşallah bayram ərəfəsində canlı-canlı ansambulla gələcək bura. Canlı repertuarını. Güzel repertuarını. Belə konsert əhvalı oxuyalı, bayram əhvalı oxuyalı. Zaten repertuarımız elədir inşallah. Tamam, hamını bayrama çağırmışıq. Hə, mən qaçacam, sən Cəmilə. Mən qaçacam, hamı olsun. Özünüz apararsınız. Və bizim gözəl xanımımız da neçə il Kristal qrupunun üzvü olub. Nə oldu o ərəfədə? Sonra Kristal mı dağıldı? Nə baş verdi? Yox, Kristal dağılmadı. Mən çıxası oldum. Çıxdım qrupdan, fasilə verdim bir neçə il, sonra fikirləşdim ki, yox, fasilə vermək lazım deyil. Yenidən başlamaq lazımdır. Fasilə vermək bilirsən, bizə necə adlandırılır? Yəni, fasilə vermişsən, siz ya ailə qurmuşsan? Hə, ailə qurmuşam. Deyirəm, gözünüz. Xalid, bilmədiyim şey yoxdur dünyada. Sən illərin zümrüdür sənə. Ailə qurdun, getdin, indi qayıtdın. Hə, artıq senar bəllidir. Burada Mədinə xanımı da salamlamaq istəyirəm. Mən də salamlayıram Mədinə xanımı. Mədinə xanım, yəni, mənlə yola getməsə də səbəbsiz yerə, mən Mədinə xanımı buradan ürəkdən salamlayıram. Xətri əslində əzizdir mənim üçün, çox əzizdir. Nə gözəl. İndi qayıtdın, ortalığı belə tüğyan etmək istəyirsən. Hə, istəyirəm nəsə. Ay, inşallah. Görək də inşallah, nə olur. İnşallah. Övladın var? Hə, var. Bir oğlum var. Ay Allah saxlasın. Sağ ol. Allah bütün balalarımızı saxlasın. Allah hamının yolunu açıq eləsin. Hamının yolunu açıq eləsin. Xalid. Aycan. Mənim yerə sevdiyim mahnı var. Bilirsən də o mahnını. Sənə mən get demədim ki. Məni incitdim. Xalid. Ay Xalid. Mənim yerə sevirəm. Ay Zəmrəs. Mən dedim sevməyi öyrən. Məni öyrət demədim ki. Get mənim başı bəlalım. Oradan bir musiqi poetik deyə gəlir. Sənə qalmayıb gümanım. Daha sevmirəm mən səni, dəyişib fikri xəyalım. Bəli, sən sən. Ey, ey, bütün qadınların, bütün xanımların indi ürəyindən xəbər verdik, hə, Səbinə? Get mənim başı bəlalım. Allah heç kimi gümandan salmasın. Allah heç kimi xəyal qırıqlığına uğratmasın. Belə bir mahnı. Çox pis şeydir. Bu mahnını sosial şəbəkədə
Desən, Alma xanım da ifa etdi. Deməli, bu mahnının bəstəkarı, həm sözləri Vüsalındır. Vüsal İsrafil. Bəli, Vüsal İsrafilova aiddir. Buradan salamlayıram. Salamlayıram mən də. Ramalın qardaşı. Bəli, İsrafilovlar ailəsinin növbəti bir nümayəndəsi. Bəli, Vüsala dedim, sağ olsun məni qırmadı. Mahnı Vüsal, deməli, mən ifa elədim. Məndən sonra dostlarımız, məsələn, Alma xanım da oxudu cover şəklində belə. Bəli, bəli. Amma bir şeyi nəzərinizə çatdırım. Mən bunu Vüsaldan istədim. Vüsal mənə verdi, oxudum. Bəzən mübahisələr yaranır ki, bu Alma xanımdan sonra Xalid oxuyub, sonra başqa məsəl uşaq. Hamısı bizim dostlarımızdır, əzizlərimizdir. Alma xanım da istedadlı bir xanımdır. Bəli, onda da çox fərqli alınıb. Hə, çox gözəl də səsi var. Amma mən ifa elədim ilk öncə. Ondan sonra mən demirəm, amma məndən eşidib oxuyublar, biraz yaxşı çıxmaz. Ondan sonra oxudular. Yəni, ilk ifaçısı Xalid oldu. Mənim. İlk ifaçısı Xalid oldu. Valla, mən 100 nəfərin içindən də belə mahnılar ifa olunan kimi, məsələn, Xalidin səsini seçə bilirəm. Sağ olun, sağ. Xalidin səsini seçə bilirəm. Var da, yəni, adam duyğusaldır da. Adam duyğusaldır, duyğusal da ifalar edir. Amma Xalidin elə bir xasiyyəti var ki, yadıma gəlir. İndi hamı duyğusal tanıyır Xalidi, amma bir tərəfi var Xalidin. Girirdi, buradan Elvin Abdullayev da salamlayıram, bir məclisdə olanda gəlirdi Xalid, orada biz çıxanda toydan ucu ağız əzələ. Yox, əksinə ağız əzələmiz ağrırdı gülməkdən. Bu bilirsən necə, bu komediyadır. Yəni, bu insanın çox gözəldir. Bu insanın çox belə şən həm də əhval ruhiyyəsi var. Səbinə bilmək. Dəhşət, Allah. Mahlı sizə də təsir etdi. Sizə də təsir etdi. Harici görünüşü gözəl, üzündə təbəssüm. Gözləri gözəl olan xanımların hamısının ürəyi, bax, bu qədər həssas və bu qədər yaralıdır. Qızlar bir gün bizlə ediş eləyək, özümüz yaxşaq olaraq belə qız-qıza danışaq. Yaralı qəlbli, yaralı ürəkli, amma hər şeyə rağmən, türklər demiş, üzü gülən insanlara qadın deyilir. Aynen, bələmdir. Yıkılmadık ayaqda. Bəli, inatkarcasına, həyata meydan oxuyarcasına səhnəni fətələmək lazımdır. Mən təşəkkür edirəm. Var olsun, İDİ Azərbaycanda bilirsiniz ki, 17 satış nöqtəsində fəaliyyət göstərir qalıcı ətirləri ilə, istər yerli brendlərlə, istər də xarici brendləri ilə həmişə seçilir bizim İDİ-miz, mənim qonaqlarımın hədiyələri. Bəli, bəli, bəli. Bugün nəsə qadınlardan danışırıq, Xalid xoşlamadı qadın söhbətlərimizi. Amma bugün, bugünkü gündə qadının gülüşü də, qadının təbəssümü də, qadının göz yaşı da, onun hər bir şeyinin, xoşbəxtçiliyinin belə səbəbkarı kişilərdir. Bəli, kişilərdir. Biləsiniz. Amerikan vermirlər gülək. İndi sevindirəm. Kişilərdən danışmışkən de görürüm kimin ad gündür. Amerikan vermirlər gülək. Tofiq bəyin bugün ad günüdür, 54 yaşını qeyd edir. Sən Tofiq yox. O, yekə kişi Tofiqdir. Qarabağ veteranı. Bütün dostları, qohumları onu ürəkdən təbrik edirlər. Və bir də bizim Ceyhunumuz, bizim duyğusuz rejissorumuz Ceyhun onu ürəkdən təbrik edir. Duyğusuz deyirəm, amma inanın ki, mən onda son zamanlar başqa hər bir şeyə duyğu hiss etmişəm. Allah onu da ürəyinə görə versin. Təşəkkür edirəm. Sevirik əməkdaşlarımızı. Gültən xanıma minnətdarlığımı bildirirəm. Yenə qeymə görə Gültən Quliyevaya təşəkkürlər. Yəni... Gözəl tikilişi, keyfiyyəti çox sevirəm, minnətdarlığımı bildirəm onlara da. Və bizim həmişə gül, çiçək yerimiz, bizi güllərlə, çiçəklərlə təmin edən, düzdür, bugün güllərimi göndərmədilər, amma birazdan yəqin göndərərlər. Ağ çiçəyimə buradan salamlarımı çatdırmaq istəyirəm. Hal-hazırda başda Siyavuş müəllim olmaqla bütün əməkdaşlar bizi izləyirlər. Hamısına buradan qucaq da olsa sevgilər, salamlar, bütün Ağ çiçəyim heyətini salamlayıram. Hansı mühafizə? İndi maskada gəzən. Aaa, bizim mühafizəmiz Seymurun da ad günüdür bugün, can, Seymur. Deməli, Seymur işə təzə başlayanda
En çok onu burunlayan, onu sancan insanlardan biri ben idim. Ama sonradan adamın gözü öğreşir. Haradasan Seymur, təbrik edirik. Seymur'u ürəkdən təbrik edirik. Var olsun. Hər bir kəs işini sevən və yaxud da nə bilim, məcburiyyətdən çalışan, işləyən o qədər insanlar var ki, Allah hamı ruhsunu yetirsin. Mən sizə doymadım. Gələn efir. Gələn efir, Nicat, səni şəxsən dəvət edəcək. Nicat Rəhimovun ifasını bitiririk.